Yeni Azerbaycan Partiyası'nın yaranmasının 30. il dönümünü qeyd edirik. Bu münasibətlə Yeni Azerbaycan Partiyası'nın bütün üzvlərini ürəkdən təbrik edirəm. Partiyamızın yaranması tarixi hadisə idi. Partiyaya hər kəs öz könlü ilə, öz vicdanı ilə, öz qəlbi ilə gəlməlidir. Və hamı bilsin ki, bu partiya saflıq, saf mənəviyyət üzərində qurulmuş bir partiyadır. Yeni Azərbaycan Partiyası dünən ölüb bu günün və gələcəyin partiyasıdır. Bütün bizim əldə edilmiş uğurlarımızda Yeni Azərbaycan Partiyasının onun üzvlərinin böyük əməyi var, zəhməti var, rolu var. Bugün partiyamız ölkəmizin aparıcı siyasi qüvvəsi kimi bu böyük məsuliyyəti hiss edir, onu öz üzərinə götürür. Partiyamızın ideyaları, siyasəti xalq tərəfindən dəstəklənir. 700 mindən çox üzvümüz var və çox sevinci hal ondan ibarətdir ki, gənclər partiyaya üst tuturlar, gənclərin axını partiyamızın gələcək inkişafı üçün də əsas şərtlərdən biridir. Yeni Azərbaycan Partiyası nəinki Azərbaycanın, Cənubi Qafqazın ən böyük siyasi partiyasıdır. Partiyamızın böyük ənənələri var. Bugün bizim partiyamıza rəqib ola biləcək hər hansı bir siyasi qüvvə Azərbaycanda mövcud deyil. Yeni Azərbaycan Partiyası sözün əsl mənasında ümumxalq partiyaya çevrilibdir. Cəmiyyətimizin bütün təbəqələri partiyamızda birləşib. Buna baxmayaraq, biz həmişə qabağa baxmalıyıq. Bugün nəinki Azərbaycan vətəndaşları, bütün dünya Azərbaycanlıları başını dik tutub, bizim üzümüz aqdır, alnımız açıqdır, biz müzəffər xalqıq, qalib dövlətik və bu əbədi olacaq.